bizim bir yaşımızda bizi tək koymadınız. Gəldiniz, bir yerdə keçirik bir yaşımızı. Təşkilatımızın bir yaşıdır, çox sevinirik. Təşkilata inanıram ki, siz də sevinirsiniz. İctimai sektorda özümüzə müəyyən qədər yer tapalım deyil. Yani, tamında gənclər arasında danışılar müəyyən qədər istəyən tədbirlərimiz maraq doğurur. Üzvlərimiz artıqdır kifayət qədər. Yani, ona görə də məncə yani, uğurlu bir oldu. Bir il oldu azad gənclər üçün. Azad gənclərin sayı artsın. Yani, geniş mənalı azad. Yani, gənclər azad olsun. Bizim bir dənə məqsədimiz oldu ki, azad bir gənclik yetişsin Azərbaycanda və öz haqları, öz hüquqları uğrunda mübarizə aparsınlar. Gecə Agiti mənim üçün böyük bir təşkilat oldu. Çox istədiyim adamları tapdım. Başqa gənclərə də bunu arzulayıram. Arzulayıram ki, onlar həmişə azad olsunlar, həmişə öz istəklərini, öz sözlərini, ürək sözlərini ifadə edə bilsinlər. İstəyirəm ki, həmişə, həmişə azad olsunlar. Deməli, AGT-nin bir yaşı münasibətində təbrik edirəm. Mən arzum odur ki, gələcəkdə AGT lideri Dalğa Gənclər Hərəkatı üçü hakimiyyət uğrunda mübarizə aparan partiyalar olsun, Milli Məclisdə. Mən AGT-ni təbrik edirəm, bir yaşı münasibətində. Onlar özlərini işte bir yaş uşaqlar kimi aparmırlar. Arzu edirəm ki, gələcək işlərində də, məqsədlərində də, cəmiyyət üçün həmişə bir qayrı olsunlar, cəmiyyət üçün həmişə bir xeyirli işlərində olsunlar. Ve partilere devam. Mən istəyərdim ki, bu gənclər təşkilatının üzvlərinin sayı daha da artsın, rəngarəngli olsun. Kitaba, incə sənətə, kinoya, ədəbiyyata yüksək qiymət versinlər. Və təbii ki, yükləri ağırdır, ağır yoldur. Onlar geyim-geyimətdən tutmuş, bir çox məsələlərə qədər başqalarına örnək olmalıdırlar, yol çəkməlidirlər. Amma bu gənclər təşkilatlarının sayı və onların üzvlərinin sayı nə qədər artsa, mənə gəlir ki, Azərbaycanda yenilik davası edənlərin sıraları bir o qədər də genişlənər və biz başqa dairələri də öz təsirimiz altına sala bilərik. Təbrik edirəm. Bugün Azad Gənclik Təşkilatının bir yaşı tamam olur. Mən onlara arzu edirəm ki, azad olsunlar. Azad gənclik, azad və qoca olsun. Azad insan olsunlar. Təbrik edirəm. Bugün hələ Azad Gənclik Təşkilatının bir yaşı tamam olur. Qısa konkret onu demək olar ki, buradakı gənclər təkcə qara rəngi deyil, digər əlvan rəngləri də görə bilirik. Biz təşkilatı quranda haradasa 2-3 nəfər idik. Demək olar ki, kafedə qurmuşdur təşkilatı, artıq böyümüşük. Bizim gənclərə mən onları arzulayıram. Doğrudan inanıram onlara. Çox kədərli var. 2-3 nəfər idik. Hədə oradan biz 2-3 nəfər yaratmışıq təşkilatı. Nə arzulayaram? Özümə, təşkilatın sədri Ülvən Sənliyə, Azad Gənclik Təşkilatına, bütün işlərimizdə kömək olanlara, ən əsası Asimə, mən çoxlu uğurlar, heç vaxt bu yoldan dönməməyi arzulayaram. Bir il ərzində əldə etdiyimiz uğurların qat-qat çoxunu və ən əsası 100 yaşı bir yerdə keçirməyimizi arzulayaram. Məni Azad Gənclik Təşkilatının bir yaşlanım olur, münasibətlə təşkilatı, bütün üzvlərini təbrik edirəm. Azad Gənclik Təşkilatının bütün üzvləri bizim qardaşlarımızdır. Bunların mübarizə yoldaşlarımızdır. Onların bizə verdiyi bütün dəstəklərə görə hamısı təşəkkür edirəm. Həmişə, həm onlar bizim yanımızdadır, həm də biz də onların yanındayıq və birlikdə də mübarizəmizi davam etdirəcək. Bir daha təşəkkür edirəm. Və fəxr edirəm bugün Azad Gənclik ilə bir yerdə olmaq. Azad Gənclik ilə bir yerdə olmaq mənə verdi. Ən birinci, ətrafıma dostlar qazandım. Ətrafımda çox doğma insanlar qazandı. Bundan başqa dünya görüşüm daha da genişləndi, daha da açıldı, əhatə dairəm böyüdü. Uşaqlar, sizi təbrik edirəm. Böyük olarsınız, daha böyük olarsınız, daha daha böyük olarsınız və yaxşı-yaxşı işlər görürsünüz. Bu günləri biz azad olmayan ölkədə azad olan gəncliyi təbrik edirik. Ona görə də eşq olsun. Mən də. AGT, eşq olsun Nidaya, eşq olsun qardaşlar. Eşq olsun bütün təşkilatlara.